Rusiya prezidenti Vladimir Putin hökumətə Ukrayna dövlətinin piyotrəfli qaydada elan etmiş Luqansk və Donexk əgresbiyikalarında yaşayan Rusiya vətəndaşlarına sosial yardım prosedurunu asanlaşdırmalı tapşırır. Bu barədə Kremlin məlumat yayıb. Luqansk və Donexk əgresbiyikalarında yaşayan Rusiya vətəndaşları Rusiyada yaşayış sənədlərini təqdim etmədən dövlət xidmətləri portalı vasitəsilə sosial müavinət almaq üçün müraciət etmək hüququna malik ola bilərlər. Bildirilib ki, hökumətə Sosial müavinətlərin verilməsi qaydasının dəyişdirilməsi ilə bağlı təkliflər vermək də təqdim olunub.